Milli qəhrəman Nəsibov Kamil Balədə oğlu 8 oktyabr 1946-cı ildə Laçın rayonunun Bozlu kəndində anadan olmuşdur. 1963-cü ildə orta məktəbi Minkət kəndində bitirmiş və ordu sıralarına çağırılmışdır. 3 ildən sonra ordudan təxris edilərək vətənə qayıtmış, 1973-cü ildə Azərbaycan Politexnik İnstitutuna daxil olmuşdur. 1992-ci ildə Laçın erməni silahlı dəstələrinin hücumlarına məruz qaldığı zaman Kamil könüllülərdən ibarət özünü müdafiə bölüyü yaratmış və özünün komandir olduğu 30 nəfərdən ibarət bu bölük sadılılar, malıbəyli, xanalar, suarası kətlərinin müdafiəsində böyük rəşadət göstərmişdir. 1992-ci il 29 iyul tarixində qonaq görməz yüksəkliyi uğrunda gedən qanlı döyüşlərdən birində Kamil Nəsibov snayper gülləsindən ağır yaralanmış, döyüşçü dostları onun təhlükəsizlik yerə çıxarmaq istəsələr də cəsur komandir etiraz edərək döyüş meydanını tərk etməmiş və nəticədə çoxlu qan itirməkdən həlak olmuşdur. Azərbaycan Respublikasının Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 sayılı fərmanı ilə Nəsibov Kamil Balədə oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Ağcabədi rayonunda dəfn edilmişdir. Doğulduğu Bozlu kəndindəki mədəniyyət evi hal-hazırda Kamil Nəsibovun adını daşıyır.